Pınar'a. Kapta tavuk kamandır. Tony. Seho. Elbi kaldı. Tamamdır ya. Birinci Qarabağ müharibəsində Qarabağın müdafiəsinə qalxanlar sırasında dinindən, milliyyətindən asılı olmayaraq bir çox xalqların nümayəndələri iştirak etmişdir. Onlardan biri də Yahudi əsilli Azərbaycanın milli qəhrəmanı Albert Agaronov idi. O, Qarabağa könüllü gedənlərdən idi və 23 yaşında 1992-ci ilin mayın 8-də şəhid olmuşdur. Eyni hal 2-ci Qarabağ döyüşlərində də yaşanıb. Belə ki, Yahudi əsilli Azərbaycan vətəndaşı Nentsov Eduard 44 günlük vətən müharibəsində canını heçə sayaraq şərəf döyüşümüzdə layiqincə iştirak edib. Həmin görüntüləri sizlərə təqdim edirik. И вот так, ровно 8 дней, под бомбежки мы лежим. Так вот, 8 дней вот так бойцами под бомбежками лежу. Ты на яро вам делал замши. Stop kaldı. Bize çekilirse ya komandir. Komutan, inşallah Allah seyirci kısmet eylesin. Qarabağ Azerbaycan'dı, qələbə bizləndi. Mən rabitə sağımınla fəxr edirəm. Sağ ol komandir. Maya qələb, qələb rəisi. Öpürəm sizlərə, Azerbaycan qaldı. Sağ ol. Obama Bekov'du. Obama Bekov eylesin. İmranov İmran. Buğlama, Rüfer. Orada da Eduardo. Salim, herifi kaldı. Kamra, Servis, herifi kaldı. Salim. Lan abi. Ben çekilen, bu ne lan? Kapta tavuk kamandır. Tony. Seho. Herifi kaldı. Tamamdır ya. Bu da bizim dövüşçümüz Kamra. Açma gel. Bu da bizim radyo stansiyamız. Çabuk bir tane alaka getir. Çağır bir kesin. Hele şu kulağı az. Bu da bana kararımı samamari hediyesidir. Ama bizim mətbəxtir. Bana gözlerim bak. Uşaklar dövüşlerin gəliblərdir. Asırlar eşlerini. Yorgundular, dövüşürler. Bəli. Bəli. Bu da bizim silahlar. Bu komandirin silahı. Ne orada? Bizim silahlar. Harici. Bak belə. Ya bunlar mənəm. Bəli. Hal-hazırda biz Kırmızı kasabadayız. Bəli, kırmızı bazardayız, kırmızı kasabadayız, Xocavənddəyik. İstiyik kimi... İnşallah, o Ceyhun topalağıma gelir. Gördüğünüz kimi de... Babat da ateş gelir aşağıda, kardeşler vuruşur. Şey dövüşten gelmiş işler. Mən təxsi sürücümdür da aşağı kısaydı. Başımı vurup partladı məclam. Bu da ben mangaka var dedi. Niye tüm Eduard? İlk Yahudi'nin altı ki şuraya ayağım basın. 30 ile. Sağ ol. Albert'in. Albert'in de ruhumuzu. Ben şoförüme tank vereceğim. Pervin. Elektron. Başını çıkart sen görsün lan. Anladın Pervin bizdi. Başını ile gel elektron. Ya İmran'ım İmran. 3 tane tapsırı yerine yetirin. Ben de şahsen dövüşte iştirak edip Ermeni vurup. Dövüşçüler arasında ehval ruhiye yüksek. Bəli, bəli. Gördüğünüz gibi sevinirik. Və qabağa gedirik. Buyur İmran, nəsə deyəcəkdir. Gözünüz, mənə müharibə gedirik. Geçmişik, döyüşük, gəlmişik. Şuralar saxlamaq. Afrika yönəliyik. Siz bilən yaralımız da var. Kəlam, Kəlam səhə qalmayırıq. Yəqin ki, WhatsApp-da görəcəksən bizi. Kəlamdır, Fəriddir, Orxandır, hamımıza salam deyirik. Alayım, 80-də yaxşı olarsa. Hop, gəldi. İşlər, baxırlar bizə. Hə, deyir. Bu da onun qarabşiyi. Kamran, necəsən? Bu harbədə kimi.